Salamu aleyküm aziz dostlar, hər vaxtınız xeyir olsun. Rahat Əmir YouTube kanalında sizlər xoş gördük. Bugün hər Cəlilabaddayam. Cəlilabadda özündən deyən güləkçilər var burada. Ələklərim. Hamınızı salam edirsiniz. Salam inşallah. Burada bizim dostumuz Royal var. Royal müəllim və Fərid müəllim. Bugün hər belə bir video çəkəcəyik inşallah. Elə bir ki, bax, birisi də yəqin. Yəni, mən ağır səslə güləşirəm. Ayağımı tutmaq, balada bir... Çəkidə güləşən üçün çox asan da olmalı. I need to go faster. Faster than bullet. To go faster. Çünki mən ağır hərəkət edirəm, onlar cəld olurlar. Mənim ayağımı tutana 50 mat günlər mükafat verəcəm. Bax, konkret mən qalıram belə, mənim ayağımı tutana 50 mat mükafat verəcəm. Bax, bu güləşçilər də hamısı demək olar ki, yəni yüksək səviyyəli güləşənlərdir. Yəni real deyirlər, fərdi deyirlər. Bunlar professional güləşirlər. Yəni ayağımı tutsunlar 50 mat verirəm. Ben 5 matı verdim, ben ne yapayım? Kilo vereceğim, ben de taşlayacağım. Gel git polis bölgesine git de çağır. Polisin ne ile? Ben 5 matı istiyorum senden. Vermeyeceğim sana 5 matı. Azal çeşitler bir tane üstasın bakalım. Öpürüm. Gördünüz mənim tərəfdaşlar, hamısı mənə görə gəlib. Uşaqlar, deməm mən müəllimlərin, bax, axırda müəllimlər özləyəcəyəcəm mənim ayağımı. O fikirlərinizi alıram. Burada yəni var elə bir uşaq, girsin. İnşallah bizə ehtiyac yoxdur, canavar kimi. Tələbələrimiz gələcək mənim işimə. İnşallah. Rahat qardaşımız gəlib günlərin uşaqları yoxlamağa, özünə çox güvənir. Ancaq bizim tələbələrimizdə, maşallah, görək də, görək. Ayağımı tutana, onun baxmağına bax. 50 manat. Yəni, konkret var. Ayağıma girənə 50 mat verirəm, çıxıb gəyirəm çor peşman masallıya. Amma siz tuta bilməsəniz, onda necə? Hamınız deyəsiniz ki, Raidin fanatıyam. Mən bir şey yoxdur da, olarıqdır da. Nə, cibon başı sənsən. Mən girsəm, pis girirəm. Bağ belə, bostan belə, bu deyirəm. Allah deyirsiniz, davay. Getdik, nə hazırlaşırsınız? Deməli, nə qədər bax verəcəm? Uşaqlar, hər adama 30 saniyə bax verəcəm. 30 saniyə ərzində baxda baxacaqlar. Girsələr, pis yox. Oyun bitir. Bir daha düşdüyün. Siz kimin yanındasınız? Kimin yanındasınız siz? Ya, sən nəmdən söz soruşur. Buyur. Bax, indi çox izləyici deyəcək ki, get öz, məsələn, öz çəkinlə gir, nə bilim, yarış. Amma sən bu barədə nə deyə bilərsən? Aşağı çəkin, tutmalıdır yoxsa yox? Bəli, 100%. Sənin çəkin gücü 25 kilodur. Aşağı çəkin. Aşağı çəkin girməyəndən sonra geçsin, qoyun atarsın. Sür. Eşitdiniz, yəni yuxarı çəkinin heç bir faydası yoxdur. Davay. Bacaqlarınızı göstərim, biraz qorxum sizdə. Vay, yo, bu tutacaq ayağı, 50 mat var. 100 mat oldu, yo, bu 75 matlıqdır. Ben müəllim alam. 200 mat. Real müəllim, siz neyiz? Ben yedim. Vay, qəşək. Davay. Qaqa, pıl cibimdə, gedin götürün. Oy, bunlar nə onu çıxardı bunlar? Getdik, davay. Deyam. Davay. Ayaqları ki, yalandan yox. Thank you.
Oyunculara göre bir adım eşkilemiyoruz. 3 tane talabası tutulandan sonra bu. Hayır, bu bayağı. Cizletme, cizletme. Cizlettim şey. Dostlar bak. Bu üç nefer. Bir şey oldular. Saklanarak icraat gösterilmez abi. Herkes meydana çıksın. Kim olduğunu söylesin. Ne, ne ayladı, ayladı. Geriye kaldı. Adın nerede kanka? Sultan abi. Sultan? Ha? Mir Sultan. Ferit Melli. Talebelerim Melli abi. Hazır. 30 saniye hazır. Heh. Hop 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 hop. Stop stop. O vezeti kalma. Arabanla. Git. Sağ ol Sultan. Yapışır. Yapışır. Dadaşlar. Dadaşlar. Kendine bırak. Ay ya. 10 saniye daha böyle. Hadi onu yele. Hadi koyalım başına. Git orada. 5. Ya tutma da. Ay. Tutma. The show starts in 10, 9, 8, 7, 6. Bu akıncıdır. Fert Melil. Bir aydır məşq edəməyim Ramazana görə. Yəni konkret olaraq diyorsa nəfəsim yoxdur. Bir saatdə dincələcəm. Ha olmalı da bu. Gəl. 3 saniyə var. Teşekkür ederim hamımıza. Süper idi. Yani bir tane alkış gelmiş oldu. Bir tane Rüyan Melli mi kalıyor? Rüyan Melli Masuk. Rüyan Melli Masuk. Sağ olsunlar. Beni bu videonu çekmeye kömək edirlər, sağ olsunlar. Yani Rüyan Melli mi deyir ki, gələn dəfəyə saxla. Devamın gələn dəfə çəkək. Qoy mənim ayağıma girəcək gələn dəfə. Yaxşı. Bizim ayağımız.